Şokolad olur. Hə. Bu romantik, yağışlı havada sizlər üçün möhtəşəm bir ev çəkilişinə gəlmişik. Həmişə istəyirdiniz, ev olsun, həyət evi olsun, metroya yaxın olsun, oturmağa, manqal qoymağa bir həyəti olsun, kupçalı olsun, bütün hər şey olsun, üstündə tort olsun. Sizə elə bir mənzil tapmışam. Baxın, belə bir gözəl ağacları da var həyətində. Evimiz yerləşir İnşaatçılar metrosuna 5 dəqiqəlik məsafədə. Həyət evidir, kupçalı bir sot torpağın içində. İndi gedirəm sizə bu həyəti də gördüyünüz kimi o qapısıdır. İndi gedirik evi çəkməyə sizin üçün. Gördüyünüz kimi mən bax sizə görə belə yağışda islanmışam. Getdik evi çəkməyə. Gəl evi çəkək. Bu evimizin giriş hissəsidir. İstandım, istandım. Bu evimizin koridorudur, girişidir. Gəlin çəkin. Belə bir minicik, qılıcıq, bulu, şipşirin evin içində. Koridordan belə sol tərəfdə mətbəxi var. Gəl, gəl. Bura həyət evimizin qonaq otağıdır. Əsil yay evidir, əsil bağ evidir. Həm metroya yaxın, həm probkasız. Yəni hər yerə yaxın. İnşaatçılar metrosuna 5 dəqiqəlik məsafədə belə bir ev bu qiymətə yoxdur. Qiyməti yenə həmişəki kimi sonda deyəcəm. Bura yataq otağıdır. Belə bir səliqəli, qəşəng, geniş yataq otağıdır. Bu bir yataq otağımızdır. Bu otağın içindən də digər bir digər yataq otağıdır. Buyurub çəkə bilərsiniz. Bu yataq otağımızın özünüz görürsüz. Yəni təmirsizdir, təmirə ehtiyacı var. Mənzilimizdə yaşayış demək olar ki, olmadığı üçün biraz baxım lazımdır, amma yenə deyirəm, bu qiymətə, bu ərazidə belə bir ev, həm kupçalı, bir sot torpağı, həyəti, bağ evi, əsl yay evi. İnanmıram bu ev 2-3 gün qala bu ev tez satılacaq. Sizə də deməyim odur ki, əlinizi çabuk tutun, çünki bu ev əldən çıxa bilər. Şokolad olur. Hə, qazı, işığı, suyu, bütün kommunalları daimidir. Hər şey yerindədir. Bu cür hər şeyi yerli yerində olan həyət evimizin, bağ evimizin qiyməti 155 min manatdır. Təbii ki, həmişəki kimi bizdən alanlara xüsusi endirim yox, şok endirim olacaq. Yəni bu fürsəti qaçırmayın. Yenə deyirəm, bir günə, 3 günə bu ev satılacaq. Bacarın, bu evi siz əldə eləyin, sizin olsun. Yenə də həmişəki kimi evlərinizin, tez evlərinizin, mənzillərinizin, həyət evlərinizin, obyektlərinizin tez satılmağını, icarəyə tez verilməyini istəyirsinizsə, profildə qoyduğumuz nömrələrlə əlaqə saxlayın. Sizin də evinizi gələk, çəkək, işıqlandıraq və tez bir zamanda satışını həyata keçirə bilərik. Yenə deyirəm, minimum şərtlərlə. Bu günlük bu qədər. Yenə həmişəki kimi sloqanımız: bu gün açarlar bizdədir, sabah sizdə ola bilər.